Uşağın immunitetinin zayıf olması həmişə valideynlərin kabusudur. Zayıf immunitetli uşaq tez-tez xəstələnir, gec sağılır. İmmuniteti artıran müxtəlif vitaminlər, tabletlər, immunomodulyatorlar çox olsa da, həkimlər də etiraf edir ki, hələ ki dünyada immuniteti qaldıran dərman yoxdur və bu tabletlərin heç biri immuniteti yerindən belə oynatmır. Uşağın immuniteti elə bir qəliz sistemdir ki, o yalnız özünə məxsus proqramla işləyir və daha çox qidalanma ilə aktivləşir. Sizə uşağın immunitetini möhkəmləndirməyin 5 qısa və təbii yolunu təqdim edirik. 1. Vitamin C çox olmalıdır. Əgər uşaqda vitamin C azdırsa, o zaman immun sistem tez-tez çökəcək. Çünki məhz C vitamini ağ qan hüceyrələrinin sintezini artırır ki, onlar da mikrob və bakteriyalarla mübarizə aparır. Qanda vitamin C miqdarını analizlə təyin etmək olar. Amma bu, bir qədər bahalı analizdir. Uşaqda bu vitamini artırmaq üçün daim sitrus meyvələri, kivi, portağal, limon, mango, mandarin, pomidor, alma, brokkoli vermək lazımdır. Eləcə də qış və yaz aylarında vena daxili vitamin C inyeksiyası etmək olar. İnyeksiya üçün pediatrla məsləhətləşin ki, yaşa uyğun doza təyin etsin. 2. Vitamin Y. Uşaqlar üçün vacib olan bir vitamin mikrobları öldürən hüceyrələrə cavabdehdir. Bu vitamin mənbəyi zeytun, bitki yağı, müxtəlif tumlar, qəhvəyi düyü, yumurta, süd, kefir, müxtəlif tumlar, günəbaxandır. Uşağınıza bunları verirsinizmi? 3. Sink. Sink yaraların sağalması, seriklik şalların zədələnməsinə qarşı infeksiyalarla mübarizə üçün lazımdır. Uşağın gündəlik qidasında mal əti, qarı ciyər, yumurta sarısı, süd məhsulları, hinduşka ətindən heç olmasa biri olsun. Uşaqlar üçün sink tərkibli mineral əlavələr də satılır. 4. Sarımsaq və zəncəfil. Hər ikisi viruslara qarşıdır. Bu ərzaqları birbaşa uşağa yedirtməyin. Şorbalara, yeməklərə, çaylara qatın içsin. Məsələn, qatığa sarımsaq əzib yedirtmək olar. 5. Echinacea. Bu çox funksional dərman bitkisi limfa sistemini təmiz saxlayır. Nəticədə limfalar virus və mikrobları tez olub məhv edir. Uşaqlara echinaceanı damcı-damcı verib alışdırın və bu cövhər həmişə əlinizin altında olsun.